Bilirsən, o direct məsələsi həqiqətən mənə də çox yazırlar və mən cavab yazmadığım izləyicilərimin hər birindən üzr istəyirəm. Ümumiyyətlə, hətta WhatsApp-a gələn yazılara belə çox gec cavab verirəm. Bunu yəni sadəcə istədim buradan söyləyim. Məni şəxsən bu sahədə saxlayan və mənim bu sahədəki sədaqətimi, sadiqliyimi şərtləndirən İşimə olan sevgidir. Demirəm ki, mən gələndə artıq sevirdim. Mən bilmirdim mən hara gedirəm. Mən bilirdim ki, bir iş yeri təklif olunur və mən tələbəyəm. Maraqlı bir iş yeridir mənim üçün. Mən gedirəm özümü sınamağa. Amma o sınağa belə çox məsuliyyətlə yanaşdım. Mənim bugün nə qədər bəlkə kəskin deyəcəm, bəlkə biraz acı səslənəcək. Amma indiyə qədər müşahidə elədiyim bir çox hallarda insanlar sadəcə məşhurluq səbəbi kimi baxırlar. Mən çıxım ki, məşhur olum. Mən çıxım ki, pul qazanım. Əlbəttə ki, maddi rifahdır, nə bilim, maaşdır, gəlirdir. Olmalıdır. Çox vacib faktorlardır. Həddən artıq vacib. Və tələbənin, mən özümdən danışıram, mən bir tələbə idim və mənim üçün iş yerinin olması və iş yeri ümumiyyətlə işə düzəlmək imkanının yaranması, bu çox böyük bir bir fürsət idi. Əlbəttə ki, mən onu da düşünürdüm ki, mən bu işi qazanmalıyam. Amma birinci o deyildi. Məsuliyyətlə, hər şeyə çox məsuliyyətlə. Bilirsən, çox şeyləri qurban verərək, vaxtıvı, bəlkə sənin üçün həmin an açıla biləcək digər bir əyləncəni mi deyim, bəlkə sən o anı, o vaxtı özünə sərf eləyə bilərdin, dostlarına sərf eləyə bilərdin, istirahətə sərf eləyə bilərdin. Amma sən bir çox şeylərdən imtina eləməli olursan. Sənə verilən tapşırığı yerinə yetirirsən. İlk vaxtlar sən məhz sənə verilən tapşırığı yerinə yetirirsən. Görəsən, mən bunu düzmə eləyirəm. Görəsən, buna görə mənə söz mü gələcək, yoxsa tərif mi alacam? Danlanacam mı? Yoxsa əksinə mənə nümunə mi gətirəcəklər? Və mən nə qədər qoyulan tapşırığı yerinə yetirə biləcəm? Axı, biz üzdə olan sahənin insanlarıyıq da. Yaxşı da eləsəm görürlər, pis də eləsəm görürlər. Mən verilişə mövzunu bilmədən də çıxsam, 2 saniyənin içində görünür. Mövzunu A-dan Z-yə sənin kimi incəliyib gəlsəm də çox aydın şəkildə görünür. Bir var ki, mən sadəcə zahiri görkəmimə aksent eləyirəm. Ki, mən görəsən necə görünürəm, görəsən mən indi bax buraya qədər nə qeynim, görəsən nə... Bu deyil sadəcə, bu deyil. Yəni, üz qabığı deyil sadəcə. Jurnalın üz qabığı cəlb edici ola bilər, amma açılıb içini incələdikcə onun heç nə kəsb etmədiyini görürsən, bağlayıb qoyursan ki, tamam, bildim. Demək ki, əziz və hörmətli televiziyada çalışmaq istəyən insanlar, aparıcı olmaq istəyənlər, sir budur işini sevmək, heç də o ikinci, üçüncü yerdə duran şöhrət, bu televiziyanın gətirdiyi amillərdə şöhrət, maddi. İnanın, valla mən deməzdim ki, televiziyanın böyük gətirdiyi gəlir var. Yəni, nə gəlir, nə şöhrət. Bu dəqiqə, yenə də qayıtsaq əgər sosial şəbəkə üzərinə, bu dəqiqə izləyici sayına görə o qədər milyonlarla, yüz minlərlə followeri olan, sadə, deyək ki, heç bu televiziya aidiyyatı olmayan insanlar var. Bəli. Budur məşhurluğun, bugünkü mənim üçün məşhurluğun kriteriyası budur. Yəni, bir ilin içində çox geniş və çox böyük bir kütlə toplayan, arxasıca aparan insanlar var. Onlar ki, televiziyaya bağlı deyil. Demək ki, bugün televiziya məşhurluq üçün ən ümumdə bir tool, bir instrument, bir mənbə deyil. Amma televiziyanın gətirdiyi, yəni o bayaq da top faktın içində var idi, yəni o məşhurluq sadəcə bizim işimizin, bizim məşğul olduğumuz sahənin bir tərkib hissəsidir. Az, çox, çox adam mı baxır, az adam mı baxır, amma o qədər mükəmməl müəllimlər var ki, iş gördüyü iş bəlkə öz adıma deyirəm, bəlkə gördüyüm işdən 1000 qat, 100 min qat daha faydalıdır, daha savabdır. Amma tanıdığı, onu tanıyanların əhatə dairəsi çox balacadır. Bəli. İndi və yaxud həkim olsun, mühəndis olsun, nə bilim, yəni peşəkar olsun da fərq eləmir. Amma televiziyaya aidiyyəti yoxdur bu insanın. O demək deyir ki, o peşəkar deyil. O demək deyir ki, o öz işini az bilir. Sadəcə onun məşhur olduğu və həyatını həsrlədiyi sahə məşhurluğu, deyək ki, təyin eləmir də. Yəni, məşhurluq tələb eləmir. Belə deyək, yəni bu çox nisbi bir anlayışdır.